dərsdən kənar hazırlıqların keçirilməyi düz deyil. Valideynlər haqlı şəkildə etiraz edirlər. Sosial şəbəkələrdə geniş müzakirə olunan mövzulardan biri də bəzi məktəb otaqlarının repetitorlara icarəyə verilməsidir. Az qala hər gün müxtəlif sosial platformalarda bununla bağlı müxtəlif paylaşımlara rast gəlirik. Əksəriyyət təhsil ocaqlarının bu fəaliyyətinin qanunsuz olduğunu deyir. Nə vaxtdan keçirlər? Məncə bir aydır. Bir aydır. Siz də hazırlıq keçirsiniz. Nə vaxt keçirsiniz? Dərs vaxtı olur yoxsa? Yox. Saat neçədə olur? 6-cı günlər. 6-cı günlər olur təkcə. Başqa bəs? Həftə içi olmur. Sizdə bəs? 2-ci günlər, bir də 5-ci günlər məktəbdə otaqlarda hazırlıq keçirsiniz. Mütəxəssislərin də mövzu ilə bağlı fikirləri birmənalı deyil. Təhsil eksperti Ramin Nurəliyev deyir ki, məktəb rəhbərləri sinif otaqlarını müəllimlərə icarəyə verərək şagirdlərin əlavə ödəniş qarşılığında repetitor yanına gəlməsinə zəmin yaradır. Məktəb rəhbərliyinin sinif otaqlarını şəxsi mənafeləyi üçün müəyyən qədər vəsait qarşılığında fən müəllimlərinə və yaxud da repetitor müəllimlərə icarəyə verir və bu da tam qanunsuzdur. Konkret olaraq məktəb rəhbərliyi bilməlidir ki, orta ümumi təhsil müəssisələri onun şəxsi mülkü deyil. Bu tipli hallar həm ictimaiyyət tərəfindən, eləcə də valideynlər tərəfindən ciddi narahatlıqla qarşılanır. Təhsil eksperti Elnur Hacıyevin sözlərinə görə bu məsələ müəyyən qaydalar çərçivəsində